Bağışlayan və mehriban Allahın adı ilə. Dəyərli izləyicilərimiz, Həyatın Ekranı 14 TV efirində Kərbəla vaqiəsinə həsr olunmuş Kərbəlanın Sədası proqramının növbəti buraxılışında hər birinizi xoş gördük. Bizim bugünkü mövzumuz Məhərrəm Səfər ayı kontekstində ən mühüm günlərdən biri olan Ərbəyin gününə həsr olunmuşdur. Bugünkü qonaqlarımız ilahiyyatçı Qurban Cəfərovdur. Qurban bəy, xoş gəlmişsiniz. Çox sağ olun, qardaş, təşəkkür edirəm, var olasın. Minnətdarıq sizə. Allah razı olsun. Digər qonağımız isə Əhl-i Beyt Məddahı Əli Abbasidir. Əli bəy, sizə xoş gəlmişsiniz. Xoş edirəm, çox sağ olun dəvətiniz üçün. Mən də sizi salamlayıram, çox sağ olun. Dəvətimizi qəbul edib gəldiyinizə görə hər biriniz bizə minnətdarlığımızı bildiririk. Təşəkkür, qardaş, var olasın. Hacı, bildiyimiz kimi Ərbəyin günü həqiqətən də çox mühüm gündür və çox ehtişamlı və dünya səviyyəsində həm möhtəşəmliyi ilə, həm də tanınmışlığı ilə seçilən günlərdən biridir və necə deyərlər ki, İslam aləmini də aşan bir gündür ki, bütün dünya tərəfindən izlənilir və bir növdə mənəvi cəhətdən də qeyd olunur. Elə bir müqəddimə kimi tamaşaçılarımız üçün də çox maraqlı olar. Sualımız bundan ibarətdir ki, Ərbəyin gününün mahiyyəti nədən ibarətdir? Bismillahirrahmanirrahim və bihin istəin. İnnehu xeyru nasirin və mu'in. Rabb işrah li sadri və yəssir li əmri və ahlul uqdətən min lisani yafqahu qavli. Və həqq zəhra və əbiha və bəğliha və bəniha və sirril müstəv dərfiha. Allahümme sallar ala Muhammed və ali Muhammed. Çox sağ olun, qardaş, dəvətiniz üçün. Allah sizi bu yolda müvəffəq eləsin. Xidmətlərinizi qəbul eləsin. Məddah qardaşımız da Allah nəfəsinə bərəkət versin. Allah aqibətin xeyr eləsin inşallah. Amin inşallah. Baxın qardaşım, biz Ərbəyin mövzusun zehindən ilk keçən anlam yox, ümumən. Bir neçə dənə cəhət eləyə bilərik, təhlil eləyək. Məsələn, Ərbəyin adı gələn kimi ilk zehinlərdən keçən yürüş insanların xatirəsində canlanır. Bəli. İlkin mənada. Bunun da bir neçə səbəbi var. Birinci budur ki, Ərbəyin yürüşü artıq dünyaya bir cür səs salıb ki, Ərbəyin deyəndə anlaşılan budur ki, dərhal imam qapısına həmən o yürüş, həmən o piyada gedilən yol və o fəza xatırlanır. Amma biz Ərbəyin mövzusun o vəziyyətdə, bugünkü görünən tərəflə araşdırsaq, eləyə bilmərik Ərbəyinin mahiyyəti mütləq şəkildə eləyək, həqiqətinə varaq. Baxın. Bir zaman vardı, heç Ərbəyinin yox idi o zaman yürüşləri. Bəli. Onda bəyəm Ərbəyin mövzusu öz mahiyyətindən bu qədər deyildi mi? Xeyr, Ərbəyin yenə öz mahiyyətini özündə saxlamışdı. Biz zehnimizi dərhal o həmən yürüşə yönətməyək. Ərbəyinin özünə məxsus bir gündür. Bəli. Baxın, Ərbəyinin bir neçə dənə dedik ki, cəhətdə eləmək olar ki, barəsində mövzu açıla. Biri bundan ibarətdir ki, Ərbəyin, yəni bizim düşündüyümüz bugünkü Ərbəyinin fəzası ki, əksinə nə qədər də söz deyilsə, artıq fəzası bütün səsküyləri batırıb, öz səsin və nidasın yayıb. Bəli. Bir bu cəhətdən Ərbəyin əzəməti görsənir, bu görünən nişanədir və özü bariz nişanədir. Amma biz baxırıq, bir zaman Ərbəyinin nişanəsinin olunmayan zamanlarında digər səs və sədaların, səsküylərin, digər rənglərin Ərbəyin sədasına, rənginə kölgə salma günlərində Ərbəyinin mahiyyəti nə qədər idi. Ona görə biz baxmalıyıq, məsələn, Həzrət İmam Hüseyn əleyhissalamın şəhid olandan sonra, şəhadətindən sonraki yaxın bir zamana, İmam Səccad əleyhissalamın dönəminə. Ay, İmam Səccad əleyhissalam görəsən Ərbəyində hansı işi görmüşdü? Və yaxud İmam Səccaddan sonraki imamlar, İmam Baqir və İmam Sadiq əleyhissalam, İmam Rıza əleyhissalam hansı işi görmüşdü? İmam Rıza əleyhissalam evində Ərbəyin günü məclis qururdu. Yəni, işin mövzusunun mahiyyətinin dəyəri bu qədərdir ki, imam evində məclis qurur. Bu həmən gün. Demə, Ərbəyinin bu gününün mahiyyəti bugünkü yürüşlə hesablanmaz. Bu, o imamın təyin elədiyi yolun bugünlərin başqa bir fəzasının göstəricisidir. Amma Ərbəyinin özünün dəyəri budur ki, İmam Rıza əleyhissalam evində məclis qurur, Əhl-i Beyt dostlarını evə dəvət eləyir, Rozəxan Əhl-i Beyt üçün roz oxuyan bir nəfər evinə dəvət eləyir və Cəddi Hüseyn üçün yas tutdurur, əzamətisi. Demək, bu iş çox mühümdür. Bəli. Baxın, İmam Səccad əleyhissalamın digər imamlar kimi
vəzifə, yəni missiyalarından biri nədən ibarət idi? Görəsən, mənsumlar ümumiyyətcə düşmənlə mübarizə deyəndə cəbhə və düşmənlə döyüş meydanlarını düşünürlər. Xeyr, bu ümumiyyətcə məsumların barəsində bu düşüncə yanlış düşüncədir. Bəli. Məsumların tarixinə bu cür baxmaq lazımdır ki, məsumlar daim döyüş meydanlarında, yəni müharibə səviyyəsində. Xeyr, məsumlar daim döyüş meydanlarında olublar. Həzrət İmam Səccad əleyhissalamın baxın, zamanında əgər Kərbəla hadisəsinin səs və sədasın dünyaya çatdırmaq bir İmam Səccad missiyası ilə mümkündürsə, İmam bu mübarizə meydanında çalışırdı. Bəli. Səfərlərinin əvvəlin hardan saldı? İmamın 40 məclisində, 40 günündə, həmən o müddət, o zamanda gəldi atası Hüseyn ibn Əlinin qəbrinin ziyarətinə. Bu işin mahiyyəti daha bundan sonra heç bir başqa bir suala mı, başqa bir təhlilə ehtiyac yoxdur. İmam Səccad əleyhissalam atasının Ərbəyin günündəkində, əlbəttə Cabir ibn Abdullah Ənsarinin məsələsi daha çox hədislərdə gözə çox dəyir. Cabir ibn Abdullah Ənsarinin işinə əgər İmam Səccad əleyhissalam nəhyi bir söz deməyibsə, qadağan bir söz deməyibsə, demək bu iş mahiyyətli bir işdir. Əgər bu işin özlüyündə bir dənə Kərbəla hadisəsinin, yəni tohid Kərbəla hadisəsi nə idi? Kərbəla əlbəttə hadisə düşmən tərəfdən idi. Allah onlara hadisə qərar vermişdi. Kərbəla məktəb idi, hadisə tərəf müqabilləri. Hə? Kərbəla məktəbinin əgər sədasına bir zərrə Cabir ibn Abdullah Ənsarının atdığı addım, ətiyyənin o gəlməyi, o səfəri, əgər Kərbəlada Allahın, yəni tohidin nidasına bir zərrə müxalif səs çıxarda bilsəydi, imam onu nəhy eləyərdi. Bəli. Baxın, amma imam da o təqribi, o müddətdə nə eləmişdi? Atasını ziyarət eləmişdi. İndi düzdür ya, mümkündür o, bəzən görürsən, o müxalif düşüncəli insanlar hər sözün içindən istəyərlər bir söz axtaralar. Yetər ki, qəbul eləməsinlər. Bəli, İndi məsələn, mümkündür bu sözün belə də özündən bir işğal çıxardılar ki, əvvəla budur ki, o Ərbəyin, yəni 40 günü, onun özün gərək sabit eləyəsiniz. Buna bizim vaxtımız yoxdur. Bəli. 40 ilə bağlı Qur'an-ı Kərimdə nə çox mövzuat, hədislərdə 40 ilə bağlı nə çox mövzuat və s. və ilaxir. 40 günün özünün bir dənə xüsus rəmzidir da bu. O xüsusi bir dənə elə bir təyin olunan həmən o xəzinənin o müddətidir da. Açılan o sirrin müddətidir. Bəli. Açılan o həmən o belə deyim də mənəvi qapının müddətidir. İşimiz odur. Məsələ bundan ibarətdir ki, həmən o gündəki səfər də heç də insanlar düşünməsin. Elə qismət idi də gəldi həmən günə düşdü. Xeyr. Xeyr. Məsumların səfəri heç vaxt insanların adi düşüncəsi ilə hesablanmaz. Onlar hər şeyin hesabatın Allahın istədiyi hesabatla hesablayıb addım atarlar. Əgər o gündəki məsum və məsumun icazə verdiyi, nəhy eləmədiyi şəxs imamın qapısında onu ziyarət edibsə qəbrin üstündə, bu gün mahiyyətli gündür. Bəli. Bu bir mətləb. İndi baxın, dedik digər imam. Həzrət İmam Hüseyn əleyhissalam Kərbəlada tohidin nidasını dünyaya təbliğ edirdi. Hər hansı bir cəhət, hər hansı bir hissədə, hər hansı bir cəbhədə və cinahda tohidin səsinə ləkə salan və tohidin səsini üstələyən və tohidin rənginə başqa bir rəng qatmaq istəyən xalislikdən kənar bir rəng və səs olsaydı, İmam Hüseyn əleyhissalam da Kərbəlada o mövzuda müharibəni nə edərdi? Təxirə salardı. Bəli. İmam Həsən əleyhissalam kimi. Bəli. Niyə Muaviyə zamanında İmam Həsən əleyhissalam müharibəni təxirə salmışdı? Çün tohidin səsin istədiyi kimi çatdıra bilməyəcəkdi. Bəli. Çün tohidin rəngin o xalis formada bulaşmamış təqdim edə bilməzdi. Çün düşüncələr artıq onu görə bilmirdi. Bəli. Diqqət edirsiniz. Eynən İmam Hüseyn əleyhissalam. Artıq ki tohidin sədası xalis formada camiyyə və dünyaya elan olunacaq bir vaxt idisa, onu İmam Hüseyn əleyhissalam o addımı əhli əyalın əsirgəmədi o addımı atdısa, digər imamlar da İmam Hüseyn əleyhissalamın o məktəbinin addımını qoruyublar. Bunun biri də Ərbəyin məsələsidir. Niyə biraz geniş danışdım? Həmən bu missiyanın davamının biri Ərbəyin məsələsidir. Baxın, əziz qardaşım, Ərbəyinlə bağlı, ziyarəti ilə bağlı, məsələn, Ərəfədə İmam Hüseyn əleyhissalamın ziyarəti ilə bağlı gün təyinatı var, təşviqat var, amma Ərbəyinlə bağlı o qədər rivayət yoxumuzdur. Amma buna baxmayaraq, bugün Ərbəyinin mahiyyəti onların mahiyyətindən dünyaya daha çox tohidi elan eləyir. Bəli.
İndi baxın, görəsən məsumların həyat üslubunda belə bir şey olubmu? Özlüyündə icazəli bir şey ola, amma təyinat o günlə fərz eləsək olunmasa da, amma özlüyündə icazəli bir işin təsir etmə qabiliyyəti ali bir dərəcədə olarsa, imam hansı bir zamanda üslubunda bunu nəyi qadağan edib? Hə? Demək, bugünkü ərbəyin deyəndə o əvvəl dediyimiz mövzu, o zehinlərin gedən bugün Kərbəlaya o cür axın və kütlənin o qədər o cür səfər eləməyi, izdihamlı, əzəmətli bir səfəri, demək, imam bunu qadağan eləməzdi. Bəli. Hətta onların zamanında bu iş baş versə, imam buna icazə verərdi. O zaman da imamın gücü çatırdı, əhli əyalınla gəlmək İmam Hüseyn əleyhissalamın ziyarətinə, ərbəyində əhli əyalınla gəlmişdi. Əgər onların sayı artıq olsa, imam qadağan eləməzdi ki. Əlbəttə. Demək, bu şey icazəlidir. Amma ərbəyinin özünün mahiyyəti, məsələn, Ərəfədə İmam Hüseyn əleyhissalamın ziyarəti qədər təyinatında, görürsən, o qədər deyil. Bu hədislərin təşviqatı Ərəfədə daha çoxdur. Savab baxımından. Ayə görürsən, o savabın bizə təqdim olunacağı işin mahiyyətinə görədir ya yox? Mütləq şəkildə. Bəli. Ümumiyyətlə, Allahın Qur'an-ı Kərimdə təyin edildiyi savablar nəyin müqabilindədir? İşin mahiyyətinə görə. Baxın, bəli, bizim etiqadi bəhslərimizdə var ki, insan bir ömür yaşayır, məsələn, 50 il ömür sürür, 60 il, 70 il, 80 il ömür sürür. Nə ədalətdir ki, Allah bunu əbədən cəhənnəmdə neyniyə? Yandıra. Hə? Baxın, sadə misallardan biri. Bir nəfərin xəsarət almağı bir an baş verir. Bəli. Bir qəza, avtoqəza baş verir. Bir anda. Hə? Məsələn, fərz elə 10 saniyəlik bir avtoqəza ilə bir ömür insan şikəst qala bilirsə, qüsura malik ola bilirsə, eynən də günahların təsir etmə qabiliyyəti hara qədərdirsə, o qədər də onun müqabilində nə var? Cəzası var. Cəzası var. Bəli. Əzabı var. Eynən də savab təyinatı da bu cürdür. Onun təsir etmə qabiliyyəti hansı həddə qədərdirsə, o qədər savabı var. İndi bəli, baxın, ərbəyinin bugün təsir etmə savabı nə qədərdir? Bəyəm, heç dillər qüdrətlidirmi bunu mütləq şəkildə ifadə eləyəm. Baxın, heç o qədər İslami camiyədən xəbər olmayan insanlar bəzən gedir gəlir ərbəyin ziyarətindən sonra, o fəza bir ömür onun zehnində bir dənə mənəvi qapı açır. Bəli. Və yaddan çıxmış, unudulmuş bir insani xidmət bir ömür onun zehnində qapı açılır ki, daha bir də bağlanmış. Diqqət edirsiniz. Bəzən insanların görürsən, bir-birinə qarşı münasibətlərində görürsən, artıq bir-birinə xidmətləri unudulur, yaddaşsızlığa tapşırılır, unutqanlığa tapşırılır. Amma gedir məsələn, bir dənə ərbəyin ziyarətində gördüyü xidmətlə bir ömür insan yolunda, haqq yolunda, həqiqət yolunda xidmət eləməyin dəyəri artıq onun zehniyyətində nədir? Özünə elə bir dənə köklü şəkildə yer alır ki, heç bir təsir onu nəyə bilmir? Aradan apara bilmir. Ərbəyin bu qədər. Ərbəyin mahiyyəti budur ki, bugün o Hazret İmam Hüseyin əleyhissalam demişdi ya o Kərbəla yolunda. Əgər mənim sözümü eşidib itaət eləsəz, mən söz verirəm mütləq sizi hidayətə çatdıracaq. Bəli. Hə? Bugün ərbəyin ziyarəti həmin İmam Hüseyin əleyhissalamın yolun tərənnüm elətdirirsə, mütləq onun özü bir dənə mahiyyəti Allah yanında dəyərlidir. Ərbəyin yəni bizim hidayət səbəbimiz. Bəli. Ərbəyin məsumların icazə verdiyi və rizayəti olduğu bir iş. Baxın, böyük üləma neçə kilometrlər gedə biləcəyi həddə piyada imamın qapısına gedirlər. Bəli. İstəyirlər, deyirlər İmam Səccad, biz də səndən o zamanda olsaq, sən nə cür qədəm qoymusan o xəstə halından, biz də o cür qədəm qoyardıq. İstəyir özünü o halətlə uyğunlaşdıra, deyək ki, məhşərdə ki, ilahi, mən Hüseyn ibn Əlinin yolundan razı olmuşam, amma balası ki, bu yola qədəm qoyub, mən də bu yolda qədəm qoymuşam. Yəni, ərbəyinin barəsində bu mövzunu daha geniş fəzalarda biz autorlarda elə bilərik, bəhs edək. Qısa şəkildə ərbəyin məsumların, yəni Allahın əlbəttə, məsumlar bilirsiniz, Allahın danışan vəhiyidirlər. Bəli. Məsumlar Allahın danışan bir vəhiy olduğu bir təqdirdə, yəni vəhyin icazatı ərbəyin ziyarəti və ərbəyinin mahiyyətinin bu qədər dəyərli olmalı. Çox təşəkkür edirik sizə. Çox müqəddimənizlə və ayrı məlumatlarla elə gözəl nöqtələrə toxundunuz ki, inanırıq ki, tamaşaçılarımız üçün çox fayda olacaq. Ərbəyin günü və ərbəyin yürüyüşü haqqında artıq təsəvvürlər daha da genişlənmiş olacaq. Minnətdarım sizə. Təşəkkür edirəm. Dəyərli izləyicilərimiz, məddahımızın çıxışından sonra yenidən sizinlə birgə olacağıq. Bizi izləməyə davam edin. Yeah.
Salam ola Muhanə Tabedən Əbəl Fəzlə İki uzun qolu təndən düşəyən Əbəl Fəzlə Salam ola biçilən qəddinə, sınan başına Əmud cəbr ilə fərqin öpəyən Əbəl Fəzlə Salam ola dağılan məşqinə, axan qanına Göz üstə üç bəruxa yer verən Əbəl Fəzlə Salam o zəhmət ilə tərpələn dodaqlarına Şəhid olanda Hüseyn vay deyən Əbəl Fəzlə Oxu çəkəndə başı nə idi düşdü əmmamə Əl açdı rubə huzaq o zəğən Əbəl Fəzlə Dəyəndə başına hən Hüseynin əsdi dizi Qan ağladı hamı dəşd o dəmən Əbəl Fəzlə Biri deyərdi bədəndən qolunu mən saldım Mənəm cəmaət əvəl zülmədən Əbəl Fəzlə Biri deyərdi onun məşqini mən oxlamışam Mən onu gündüzü tar eyləyən Əbəl Fəzlə Qana batan ələmüncə ək yıxılmışam qardaş Biridən akəs əlində sıxılmışam qardaş Salıb dışırvi o çişəməndə ay qardaş Yoxumdur saf yeri məsləm bədəndə ay qardaş Sağalmayan yaramın sən gətir dəvasın özün Mənim yaram sağalar sən gələndə ay qardaş Dolubdur gözlərimə qan Hüseyn gözündən iraq Axır qanı bədənim tərpənəndə ay qardaş Dedim mən öz-özümə qaldı qardaşım yalqız Başıma hənəmudu dəyəndə ay qardaş Gəldi qardaşının başı üstünə Bax deyə Əbəl Fəzə gördü yalla Oxların yeri var bədəndə Amma oxlar yoxdur Dedi Əbəl Fəz Axı qolları yoxdur Deyə əməllərindən təkan verib Oxları çıxardım sana Ey qardaş Dedi Hüseyn Qoy deyim Çare necə Babəl həva içilədi Dizlərindən kömək aldı Oxu xaric elədi Dizlərindən kömək aldı Oxu xaric elədi Ələ lənətullahu ələl qavmi zalimin فَسَيَعْلَمُ الَّذِينَ ظَلَمُوا أَيَّ مُنْقَلَبٍ يَنْقَلِبُونَ Dəyərli izləyicilərimiz, siz Kərbəlanın Sədası proqramını izləyirsiniz. Bugünkü mövzumuz
Ərbəyin günü nəsr olunmuşdur. Qonaqlarımız isə ilahiyyatçı Qurban Cəfərov və Əhl-i Beyt Məddahı Əli Abbasidir. Hacı, söhbətimizin davamında bir maraqlı nöqtə var. Biz bundan öncə də Ərbəyin yürüyüşünün möhtəşəmliyindən və necə ehtişamlı olmasını qeyd etdiniz. Biz bilirik ki, məsələn, həc ziyarəti bütün müsəlmanların və müsəlman İslam ümmətinin bir vəhdət simvolidir ki, müsəlmanlar orada bir birlik tapırlar, irqindən, millətindən asılı olmayaraq. Bəs biz Ərbəyin yürüyüşünü məzhəbindən, məktəbindən, əqidəsindən asılı olmayaraq bütün Əhl-i Beyt sevərlərin mənəvi vəhdəti kimi, vəhdət simvolu kimi qəbul edə bilərikmi? Baxın, qardaşım, həccin mövzusunda öz dediyiniz kimi, məsələn, vəhdət mövzusu digər mövzulardan daha çox gözə dəyir. Bəli. Düzdür, həccin fəlsəfəsin tək bir dənə İslamın vəhdət nişanəsini göstərmək olmaz zahirən. Bəli. Amma bu sözün də bir məsələyə ehtiyacı var. Bütün əmirlər və nəhiylərin hamısının nəticə etibarı Allaha sağlam qəlb və ruh ilə huzuruna qayıtmağa xidmət eləyirsə və bunların hamısının nəticə etibarında bir məktəbdən dərs almağa təşviq eləyirsə, həccin vəhdəti də bu məsələləri özündə demək cəm eləyib. Həccin vəhdətinin fəlsəfəsi, yəni digər əməllərin, məsələn, təvəkkül həcdə, misal, deyim də elə bunları. Əlbəttə. Qoy, biraz elə geniş olsun mövzunun bəzi hissələri. Məsələn, Səfa və Mərvənin, Həzrəti xanım Hacərin gəlişi nə idi? Qaçışı o Səfa Mərvə arasında 7 dəfə səyəməli. Həzrəti İbrahim deyir, Rabbəna inni əskəntu min zurriyyətin bivadin qeyri zizərin. Əskəntu min zurriyyəti bivadin qeyri zizərin. Allah, mən övladımı neynədim? Yəni o hələyalımdan olan o övladımı gətirdim, bir dənə əkinçisin olmayan bir yerə təqdim elədim. Yəni bu sənin əmrindir, buna itaat elədim. Bir. Xanım Hacər heç bir bivadin qeyri zizərin budur ki, orada heç bir əlaməti su yoxdur. Hə, heç bir yaşayış üçün heç bir su yoxdur. Niyə məhz bura? Çünki Allahın istəyidir də. Xanım Hacər, bilirsiniz, Həzrəti İbrahimin neçə dəfə yolda demişdi, hər dəfə o bir xüsusi yerdən keçəndə demişdi ki, Həzrəti İbrahimə ki, burada dayanacaq. Həzrəti İbrahim, Allah demiş ki, Allah dayanacaq buradır. Həzrət Cəbrəl demiş ki, Allah deyir ki, sən get, davam elə yoluna. Ta gəldi hara, bivadin qeyri zizərin. O yer ki, nə əkin var, nə biçin. Əlaməti su yoxdur da, baxın. Bəli. O Quranda bir ayə var, Dəhr surəsində olmalıdır, səhv eləmirəm, səhv o surədə. Deyir ki, o bulaq ki, ondan Allahın bəndələri sirab olacaqlar. Böyük üləmadan biri deyir ki, insan dünyada özünə məskən seçəndə birinci axtardığı şey, məlumat aldığı şey sudur. Bəli. Ki, çün onun gərəyi var, dünyada insan onun arxasındadır. Onun, bizdə deyərlər, intizarında. Çün o varsa, məsələn, biri ev tikir, özünə deyir ki, ora su gəlir. Bəli. Bir ilkin mərhələ. Deyir, Allahın bəndələri, Allahın huzuruna, Allah istəyən kimi dönsələr, ayə deyir ki, o bəndələr Allahın o bulağından içəcəklər, salih bəndələr üçün. Deyir, Allah onları sirab eləyəcək, deyir, su onların arxasındadır. Artıq Allah onlara bir yaşayış verib ki, onların heç bir şeyə ehtiyacı yoxdur. Yaşayışın vəsailləri onların xidmətindədir. Bəli. Bunlar onu axtarmırlar. Həzrəti İbrahim gətdi bir dənə yerə, bu yerdə heç bir əlamət yox idi. Bivadın qeyri zizərin. Xanım Hacər, bəyəm su əlaməti vardı Səfa Mərvada, amma Allaha təvəkkül edib övladı qoymuşdu ora. Bəli. Hərəkət nə idi? Səy. Allaha təvəkkül insandan səy tələb eləyir. Çalışqanlıq. Bir təvəkkülün ki, içində ümid varsa Allah istəyən təvəkküldür. Baxın, həccin çox genişdir fəlsəfəsi. Bəli. Bunlar həccin fəlsəfəsi nəticə itibarında vəhdət mövzusun önə çəkir, vəhdətin barəsində bir nəticəyə gəlir. Vəhdət yəni nə? Bir peyğəmbər məktəbindən qidalanmaq. Başqa əğyarın məktəbinin bir zərrəsini qəlbə daxil eləmək, zehinə daxil eləmək. Buna deyirlər vəhdət mövzusu. Bu həccin vəhdətidir. Və həccin digər fəlsəfələri də vəhdətin üzərində qururlar. Biz zahirən mən dedim ki, bir həccin vəhdət fəlsəfəsi ilə məsələni bitirmək olmaz. Əlbəttə. Onların da fəlsəfəsi, amma nəticədə vəhdət anlamı ki, peyğəmbər məktəbi bütün məktəblərdən alidir, yalnız və yalnız insan bu vəhdətə, bu məktəbə möhtacdır. Bu cür düşünsə, bu həccin vəhdətidir. Bəli. İndi biz bu vacibatın, vəhdətin Həzrət İmam Hüseyn əleyhissalam bugünkü ziyarətinə olan
baxışlarla müqayisədə nə nəticəyə gələ bilərik? Biz baxırıq həccin bugünkü vəhdətində bəzi işlər heç uyğun deyil. Niyə uyğun deyil? Bəzi məsələlərin, məsələn, özlüyündə vacibatı var. Amma insanların ona yanaşma mövzusunda, müxtəlif cəhətlərdə, məsələn, hətta deyərdim, xoşa gəlməyən halları var. Eynən də eləyə bilər, məsələn, insanlar deyək ki, bəyəm Ərbəyin ziyarətində bütün ziyarətçilərin ziyarəti ali formadadır mı? Xeyr. Xeyr. Bu da təbii məsələdir. Amma baxın, bugün Allahın o vacibatının hal-hazırdakı təsir etmə qabiliyyəti ilə Ərbəyin ziyarətində olan mövzunun təsir etmə, insanlara nüfuz etmə qabiliyyətinə. Allahın bir əmri həccin əməlləridir. Düz? Bəli. Həzrət İmam Baqir əleyhissalam deyir ki, hidayətdən mühüm məsələ orada sabit qalmaqdır. Bəli. Niyə əleyhissalamın vilayəti, məsumların vilayəti niyə bizim üçün vacib edilib? Bunlar vəhyin qoruyucusudur. Bəli. Allah vəhyi danışan bir şəxslərin əliylə samit olan vəhyi qorumağı nə edib, onlara həval edib. İndi bu samit vəhyi qoruyan, natiq vəhyin barəsində söz demək, bəyəm samit vəhidən üstün demək, onun barəsində müqayisədə səhvə varmaqdırmı? Xeyr. Xeyr. Heç də bu cür deyil ki. Bəli. Bir iş ki, vəhy bu qədər dəyərlidir, amma onu nə qoruyur? Onu qoruyan amil nədir? Natiq vəhiy, vəhiyin danışan forması. İndi biz həclə Kərbəlanı müqayisə eləsək, mümkündür bəzi ixtilaflar ortaya çıxar. Əlbəttə. Amma baxın, Allahın bu vacibat vəhiyin, vacibat elədiyi əmir həccin vəhdəti. Kərbəlada Ərbəyindəki müsəlmanların vəhdəti, əgər Allahın vacibat olan həccinin vəhdətin qoruya bilirsə, bunun mühafizi budursa, bəli. Allahın o əmrinin içində bu əmr də mühüm əmrdir. Bəli. Niyə məsumların vilayət dedim bizim üçün vacibdir? Bunlar işin mahiyyəti nədir? İnsanların hidayəti. Hidayətin başqa zəlalət rənginə bulaşmaması üçün Həzrət Əleyhissalam canın qurban edib. Həzrət İmam Hüseyin Əleyhissalam canın qurban edib. Balalarım bu yolda qurban edib. Bəli. Əhli əyalım bu yolda əsir edib. Bu qədər əziyyətlər, bu qədər müsibətə rizam bir qəzaq. Niyə deyib? Ki Allah sənin vəhyin qorunsun. Bəli. Yəni vəhyidən biri Allahın əmr elədiyi həcdir. İndi bu həcci görəsən məsumların həyatı olmasa həc hansı həddə olar? Hələ bu qədər dünyaya Əhl-i Beyt əleyhimussalamın məktəbi bu qədər təbliğ olunan, şəriəti bu qədər təbliğ olunan halda həccin baxın mövzusunda Qur'anın ayələrinin əksinə bəzi şəri hökmlər elan olunur. İndi hələ görəsən bunlar olmasa nə? İndi gəlin, biz nəzərə alaq. Kərbəla ziyarəti və müsəlmanların o görsənən vəhdəti yoxdur. Biz keçən dəfə də verilişlərin birində bir məsələni yadımdadır ki, sizinlə müzakirə eləmişdik. Zehnimdə səhv eləmirəmsə, təqribən bu verilişlərin birində idi. Məsələn, Həzrət İmam Hüseyin əleyhissalama əza saxlamaq bizim nə zahirən Furuddində var, nə Usuliddində. Bəli. Bir nəfər desə ki, mən əzaya getmirəm, demir Allah inkar eləmirəm. Bəli. Demir Peyğəmbərin şəriyyətini inkar eləmirəm. Bu özlüyündə düzdür Furuddinin şərtlərinin içində olan mövzuatı, əmr bi məruf və nəhyəz münkər və yaxud təvəlla təbərra mövzusunda bu var bunun içində. Amma zahirən ad olaraq çəkiləndə əzadarlıq, sinəzənlik, rozə, mərsiyə, misal, əza saxlamaq, Furuddinin o adında yoxdur. Bəli. Usuliddində də yoxdur. Bəli. İndi gələsən o Furuddin və Usuliddin üçün bu şəxsi canın qurban eləyib, bunun işinin mahiyyətini atasan bir kənara, o Furuddin qalar, əgər qalarsa, Usuliddinin şərtlərindən biri olan imamət niyə canın qurban edib? Özü öz hədəfinə. Bəli. İmamiyyə mövzusu ki, bizim etiqadın əsaslarındandır. Buna xatir ki, tohidin əsaslarının qorunması imamiyyədən asılıdır. Necə Allahın ədalət sifatı, Allahın digər sifatlarının qorunmasında və ədali təqdimatında şərtdir. Eynən nübüvvətin özünün vilayət mövzusu, nübüvvətin qalıcılığında, məcralığında şərtdir. Bu imam, həmən o imamiyyənin şərtin özü öz canın qurban edib bu hədəfə. İndi görürsən bunun içindən çıxan mənalardan, bu da mühümdür ki, gərək nəyini yəsən, bu nəzasını saxlayasan. Ərbəyin bu misaldadır. Bəli. Həcnən müqayisədə.
O qədər əhəmiyyətli olan mövzunu özündə hat edə bilir. Və onun qoruyucu xarakterini daşıyır. Ərbəyin bu günlərim Allahın digər əmrlərini həcc kimi, siz misal həcc çəkdiniz. Ki, əlbəttə, oxşarlıq ki, müsəlmanların vəhdətin tərənnüm edir, bu cəhətdən həcc. Amma nəinki həcc, digər əmrlərin tamamı Allahın əmrlərinin, tamamı Allahın hüquqlarının hamısın bir ərbəyin ziyarətinin mahiyyəti qoruya bilir. Və onu rahat şəkildə elan edə bilir və özündə əks elətdirə bilir. Əlbəttə, ziyarətçi gərək bunu düşünək də. Baxın, ziyarətlərin fəlsəfəsində var ki, mən getdim imamın hərəmində, əl vurdum imamın hərəminə, məsələ bitdi, xeyr. Ziyarətin fəlsəfəsinin biri budur. Mən illərdə imam, özüm özümü qoruya bilmədim da, nəfsim müqabilində aciz oldum. Baxın, ziyarətin ən ali fəlsəfələrindən biri budur. Gəlmişəm, özümü sənə təhvil verəm. Məni məndən al. Gəlmişəm, deyəm ki, mənə müştəri ol. Bəli. Zəvvarın da gərək o satma qabiliyyət ola ki, adam gərək imama deyək ki, məni al. Görürsən, o qiymətsiz və dəyərsiz o əlində olan, əmtəsi olan bazara çıxanda çalışar onu, əgər bu xilaf adamdırsa, onu bir qaranlıqda sata, o müştəri onu hər tərəfin görməyə, hər hissəsindən, amma şəffaf şəkildə mübadil eləyən, dəyişən, yəni al verilən adamlar rahat olurlar. Bəli. Hətta malının qiymətini də yuxarı deyirlər. Düz, insandan qiymətli bir varlıq yoxdur aləmdə. Bu qiyməti saxlayan varlıq gəlir ziyarətlərin fəlsəfəsindən. Yəni, biri budur, əlbəttə ziyarət namələrdən çıxan nəticələri deyirəm, amma mənə hadisdən gələn nəticələri. Gəlir, deyir ki, mən gəlmişəm, özümü sənə təqdim eləyəm, məni məndən al, mənə qaytararsan, ta ki, mən dünyamı dəyişib özümü Allaha nəyəcəm. Təhvil verəcəm, onun huzuruna qayıdacam. Ki, sən imam, məndən yaxşı əmanətdarsan. Niyə? Sən imam, bütün Allahın əmrlərin əmanəti öhdənə götürmüsən. Canını qurban edib saxlaya bilmirsən. Ərbəyinin, ziyarətinin, fəlsəfəsinin biri budur ki, o şəxs Allahın bütün əmrlərin əmanət götürdü öhdəsinə, canın qurban elədi ki, onları qorusun, hifz eləsin. Zəvvar ziyarətçi də gərək bunu düşünə. Nəinki həcci və digər Allahın əmrlərini də Ərbəyin ziyarəti özündə nə edir? Tərənnüm elətdirə bilir. Bu cəhətdən əlbəttə Ərbəyinin məsələsinin, həccin məsələsinin nəinki oxşarlıq, onun qoruyucusu kimi də desək yanılmamışıq. Çox təşəkkür edirik sizə. Hacı, bir yekun olaraq biz düşünəndə məhərəmliyi, məhərəm səfər ayını ümumilikdə ilk zehnimizə gələn əlbəttə ki, Aşura günüdür. Aşura günü, imamın şəhadəti gəlir. Biz Ərbəyin günündə Aşura gününü qeyd etdiyimiz kimi ehtişamlı şəkildə yad edib qeyd etməliyik mi? Baxın, qardaşım, əlbəttə Aşura günü imamın müsibət günüdür. Bəli. Yəni, imamın o şəhadətə yetən Bəli. Günüdür. Bizim adətən insanların da zehnində budur. O dünyadan köçən şəxsin yaxınlarının həmən o hüzuna düşən günü ilə digər günlərdə fərq edir. Bəli. Bu insanın ürək ağrısı baxımından, göz yaşı baxımından, qəlbinin sınması baxımından mümkün də o məsafədə fərq edir. Bəli. Amma biz imaməti gətirib adi insanların ölümü ilə müqayisə eləsək, biz də gərək Ərbəyin bundan aşağı vəziyyətdə olaq. Bu birinci mətləb. Bəli. Birinci budur ki, imamı insanlarla müqayisədə, o şeylə müqayisə eləmək olmaz. Bu birinci mətləb. Çünki insanlar imamın fərqiyyəti budur ki, bir insan öldürməyiblər, Kərbəlada insanlıq öldürüblər. Ki, amma o insanlıq ölüb onların, o, bayaq dedim, ayə deyir, onları hadisə qərar verdim. Onlar hadisəni özləri idilər onlar. Ki, onlar bir insanlıq istədilər, öldürələr, Allah bir insanlığı diriltdi. Bəli. Ki, insanlığın, o belə deyim, ölmüş o cəhətlərin diriltdi. Bunlar ki, ayrıca bir mövzudur. İmamətin birinci ölümü insanların ölümü ilə hesablamaq olmaz. Bu birinci mətləb. İkinci mətləb budur ki, Həzrət İmam Rıza əleyhissalam, İmam Hüseyin əleyhissalamın hədislərdə var ki, İmam Səccad əleyhissalam, İmam Rıza əleyhissalamdan xüsusən də var. Məhərrəm ayı girəndən səfər bitənə qədər, imamın o hətta 40 məclisi bitənə qədər, ravi deyir, mən İmam Rızanın üzündə təbəssüm görmədim. Yəni, ikisini də eyni saxlayıb. Bəli. Bu cür deyil ki, hədis deyə ki, Aşura girəndə, Məhərrəm girəndə, Aşurada gördüm, İmam Rıza çox qəmlidir, hər gün göz yaşı tökür, amma bir neçə müddət sonra Ərbəyində, məsələn, imam gördüm, artıq təbəssüm edir. Xeyr. Hədis bunun hamısını əhatə eləyirsə, demə,
Ərbəyin də Aşura kimi onun arasında fərqiyyət yoxdur ki. Düzdür, Aşura barəsində hədis çoxdur. Bəli. Bu öz yerində. Niyə üçün insanların adətən yanaşma tərzində ilkin mərhələdə Aşuradan başlayırlar? Bəli. Əlbəttə buna xatirdir ki, hədislər bir nəfər Aşuranı başa düşsə, mütləq Ərbəyini dərk eləyəcək. Bu Ərbəyini aparan yoldur müqəddimədə Aşuranın barəsində hədis çoxdur. Nəinki Aşuranın barəsində təşviqat Ərbəyini ikinci plana və təxirə salır. Xeyr. Xeyr. Aşuranın təşviqatı bu iki mərifət tapa Aşurada nə baş verib? O mərifət tapan bir şəxs Ərbəyinin də mərifətin eynən Aşuradan biləcək. Çox təşəkkür edirik sizə. Gözəl izahlarınıza görə, təfərrüatlı məlumatlarınıza görə, yanaraki tamaşaçılarımız üçün çox faydalı olacaq. Var olasınız. Hər ikinizi dəvətimizi qəbul edib gəldiyinizə görə minnətdarlığımızı bildiririk. Allah razı olsun, qardaş, təşəkkür edirik. Dəyərli izləyicilərimiz, siz Kərbəlanın Sədası proqramını izləyirsiniz. Proqramımızı dəyərli mətdahımızın çıxışı ilə sonlandırırıq. Allah Taala bizə Məhərrəm ayını, İmam Hüseyn əzasını, eləcə də Ərbəyin gününün mahiyyətini Əhl-i Beytə layiqli şəkildə dərk etməyi nəsib etsin. Növbəti buraxılışlara dək Allah amandı. Şam-ı ruhi həkkə olub pərvanə Zeynəb Yandıq cəfər yad eylədi məsdanə Zeynəb Ey din yolunda Qurban Hüseynim, məzlum Hüseynim, Ətşan Hüseynim. Gördüm səni qodalidə, müşküldə qardaş, ahim dönüb, Suzan şərar ədildə qardaş Durmuşdum əllən rubəru qatildə qardaş Dözdin icə gör səhneyi böhranə Zeynəb Həq yəndə aldım itrəti, həqqə pərəstar. Zikrim olub bir həmlən aya həy o qəffar. Abbas ölüb, mən nəhzətə oldum ələmdar. Can nəqdini qoydu ciro peymanə Zeynəb Can nəqdini qoydu ciro peymanə Zeynəb Gəl diyor çıxır yerə xanım Zeynəb Aşura günü Baxdı belə Allah, yaralı can, yaralı qanına gəl, can yaralı. Bu nə aləmdir Hüseyn, sən yaralı, mən yaralı. Başın üstündə dünən, Burda keşakəş soxudu, Məqdəlin gördüm özüm, Dorəsi neyzə oxudu. Hüseyn bu çıxır yerdə keçən, Gün bu qədər daş yoxudu. Baxıram hər daşa əl qandı yaralı, yaralı. Sayə tək dorəvi ox, neyzə qılınc xəncər alıb.
Gün qabağında dönənlən bədənin yerdə qalıb. Bacın ölsün yaralı, kim yüzünü üstündə salıb. Peykərin yeri də pərişandı, yaralı, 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 can yaralı, qanına gəl can yaralı. Bu nə aləmdir Hüseyn, sən yaralı, mən yaralı.